Kol yanacaq doldurma məntəqəsində baş verən bıçaqlanma işi üzrə məhkəmə prosesi başa çatıb. Qafqaz İnfo yazır ki, məhkəmənin hökmü ilə Nigar Qafarova 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Onun cəzası 3 il sınaq müddəti olmaqla şərt hesab olunur. Hadisəyə gəlincə, Nigar Lukül yanacaq doldurma məntəqəsində təmizləyici işləyib. O hadisədən bir müddət əvvəl ərindən ayrılıb. Uşaqlardan biri onun yanında qalıb. Məhkəmədə təqsirləndirilən şəxs qismində dindirilən Nigar Qafarova ifadəsində bildirib ki, azyaşlı övladını işdən evə, bağçadan işə aparmaq zərurəti yarandığından tez-tez Gəncədaş kəsən yolunun kənarına çıxaraq tanımadığı avtomobillərə tuş gəlib. Maşınla bu istiqamətə gedirdilər. 2021-ci il dekabrın 4-də o əli ilə Mercedes markalı avtomobili saxlayıb və iş yerinə getməyi xahiş edib. Yolda özünü hərbiçilərə təqdim edən Vüsal Məmmədov qadına telefon nömrəsini verərək, o hər gün bu yolla maşın sürdüyünü, lazım gələrsə, onu qaldıra biləcəyini bildirib. Bu zaman Vüsal Nigarı bacısı adlandırıb. Lakin günortadan sonra ona zəng edərək nalayı təklif edib və otelə dəvət edib. Vüsal evli olmasına baxmayaraq özünü boşanmış şəxs kimi təqdim edib. Vüsalın təklifini əsəbləşən qadın ondan qisas almaq qərarına gəlib. Otelə getmək təklifinə həcavabını verən Nigar onu orada bıçaqlamaq qərarına gəlib. Bunun üçün o evdən bıçağı götürüb çantasına qoyub və Vüsalı görüşə çağırıb. Lakin sonra Nigar fikrini dəyişərək onu oteldə deyil, Lukoil yanacaq doldurma məntəqəsində öldürmək qərarına gəlib. Onun sözlərinə görə buna səbəb uşağın sənədlərinin iş yerində qalması olub. Onlar Lukoila çatanda Nigar əvvəlcə Vüsalın bədəninin sağ nahiyəsinə, daha sonra isə sağ bud nahiyəsinə 4-5 bıçaq zərbəsi vurub. Bu zaman Vüsal maşından düşərək qaçıb. Nigar maşınına ziyan vuraraq əsəbini sakitləşdirməyə çalışıb. Hadisədən sonra qadın oğlunu bağçaya qoyub və o işə gələrək təmizliyə başlayıb. Sonra o Gəncə şəhər Nizami rayon polis şöbəsinə gedərək ona nalayı təklif etdiyi üçün tanımadığı şəxsə bıçaqlı xəsarət yetirdiyini bildirib. Qeyd edək ki, hərbi hospitalda stomatoloq işləyən Vüsal Məmmədov məhkəmədə Nigarın ittihamlarını rədd edib.